neyse çatdırmaq istərdim. Bu erməni soyqırımı ilə bağlı. Bəzən bizdə gedir ki, Fransa falan dövlət tanıyır, Fransa tanıyır, lan falan ölkə belə tanıyır. Bilirsinizmi, əgər biz 15-ci il hadisələrini yada salsaq, erməniləri Osmanlı dövlətinə qarşı qaldıran hansı dövlətlər olub? Amerika, Fransa, Rusiya və s. və ilaxır. Bugün onların ermənilərə münasibəti əslində qalsa bunların belə deyək, vəfa borcudur. Çünki orada ölən ermənilərin ermənə öldürülməsində əsas səbəbkar da onlardır. Onları Türkiyədə Osmanlı dövlətinə qarşı qiyama qaldıranlar da onlardır. Və mən sizə deyirəm, kiminsə erməni soyqırımı tanıyıb tanımaması əslində heç nəyə dəyişmir. Heç nəyə dəyişmir. Hər şey fark olduğunda qalır. Ermənistanın, mən sizə deyirəm, məqsədi nədir? Ermənistanın Türkiyə və Azərbaycana münasibətdə siyasəti 4T üzərində qurulub. Tanıtma, tanınma, torpaq və təzminat. Birinci Türkiyənin, birinci tanınma, qondarma erməni soyqırımının dünya ölkələri tərəfindən tanınması. İkincisi, Türkiyənin bunu rəsmi qəbul etməsi. Üçüncü, deməli, torpaq. Təzminat alınması, güya ki, deməli, soyqırıma məruz qalanların ailə üzərində üçün torpaq məsələsidir. Siz baxın ki, həyatsızlıq bəzən o həddə çatıb ki, hətta ermənilər Çankaya köşkünün ərazisini ermənilərin tarixi torpaqları elan edir. Deməli, Atatürk havaalanının ərazisində digər belə əraziləri ermənilərin tarixi torpaqları elan edir və bu torpaqların geri qaytarılmasını istəyirlər. Yəni, erməni həyatsızlığı hər yerdə özünü göstərir. Burada da bilsiniz mi necədir? Mənə elə gəlir ki, biz Azərbaycanla Türkiyənin bu erməni soyqırımı məsələsində elə bir möhkəm işbirliyi yoxdur. Niyə görə? Əgər biz ermənilərin Türkiyə, Azərbaycan, İran, eləcə də məsələn Dağıstan ərazisində götürəndə, orada da törətdiyi soyqırım aqlarını götürsək, ümumi ölən müsəlmanların sayı 2 milyon yarımdan çoxdur. Amma Türkiyə öz hissəsini öyrənir, Azərbaycan öz hissəsini öyrənir. Biz bugün erməni soyqırımı məsələsini, qondarma erməni soyqırımı məsələsini Türk-erməni kontekstindən çıxartmalıyıq. O hadisələri zəncirbənd kimi təhlil etməliyik və bunu beynəlmiləşdirməliyik. Ermənilərin yahudilərə, deməli, ləzgilərə, Azərbaycan türklərinə, Anadolu türklərinə, kürdlərə, və digər xalqlara qarşı törətdiyi cinayətləri biz əgər açıqlasaq, təhqiq etsək, yenə də edirəm, mənə gəlir ki, biz hadisələr barədə obyektiv mənzərəni nisbətən çatdırmış olarıq. Amma təbii ki, təəssüflər olsun ki, burada proseslər hələ də o istiqamətə getmir. Məsələn, mən sizə bir faktı deyim. Ermənistan Respublikası ərazisində 40 turizm şirkəti var ki, bunlar sərbəst şəkildə Türkiyə ərazisinə deməli, turist marşrutları təşkil edirlər. Həmin marşrutların adlarını mən sizə deyim də, Qərbi Ermənistana səyahət, tarixi erməni torpaqlarına səyahət. Bu marşrutlarla Ermənistandan xaricdən gələn turistləri, erməni turistlərini deməli, avtobuslarda gəzdirib, onları güya tarixi erməni torpaqlarına tanış edirlər. Türkiyə tərəfindən dəfələrdə bu məsələ etiraz olunsa da hələ də həllini tapmayıb. İkincisi, Azərbaycanda təəssüf ki, çox adam bilmir ki, Axtamar adası, orada deməli, Axtamar deməli, manastırı əslində qalsa həm də bir faciənin rəmsidir. Ermənilərin həmin Van hadisələri vaxtı əsir götürdüyü 100-dən çox türk qadını alladaraq gəmiyə mindirmiş və deməli, Axtamar adasında erməni əsgərlərinə hədiyə üçün aparırdılar. Həmin qadınlar öz namuslarını qorumaq üçün özlərini gəmidən atmışdılar. Türkiyə tərəfi dəfələrlə Türkiyənin ictimaiyyəti məsələ qaldırmışdı ki, Axtamar adasında bu qadınlara, bu qeyrətli qadınlara abidə qoyulsun. Hələ də cavabını tapmayıb. Axtamar adasında kilsəsində indiyə kimi xaç yox idi. Təəssüflər olsun ki, 2003-cü ildə, 2013-cü ildə o xaç, deməli, erməni xaçı, erməniləri adiyyatı olmayan o kilsənin üzərinə quruldu. Halbuki, həmin Axtamar kilsəsinin önündə yazılmış, önündəki lövhədə qeyd olunur ki, 18-ci erməni katolikosunun imzası ilə ki, Osmanlı Sultanına minnətdarlığını bildirir ki, 17-ci əsrdə, konkret ilim mənim yadımda deyil, təəssüflər olsun ki,
Bu kilsə ermənilərə bağışlanmışdı. O vaxtacan kilsə kimin idi? Ermənilərin deyildi. Bugün Axtamar adasında ermənilərin səfərləri təşkil olunur. Axtamar adasında təkcə, təbii ki, bu pandemiya görə 2 ildir ki, bu səfərlər dayandırılıb. Əvvəlki illərdə həmin o erməni din xadimlərinin Axtamar adasında ziyarətləri zamanı təkcə Ermənistanın deyil, Qondarma Dağlıq Qarabağ Respublikasında bayraqlar dalğalanırdı. Bilirsinizmi, mənə gəlir ki, bizim Türkiyə bizim dostumuz və qardaşımızdır, amma Türkiyə rəsmiləri də bu məsələdə bir qədər ehtiyatlı olması, bir qədər gələcəyə baxması daha məqsədə uyğundur.